London'dan getirdiği diploma bir yerde. O senin elindeydi. Mən elə gəlir ki, onlar fikirlərini dəyişiblər. Biraz gözləmək lazımdır. Bir də görüm, nə olub? Heç nə olmadır. Deyəsən, bizi suda batırıb boğmaq istəyirlər. Başqalar da elə bilə. Hələ bir də babanın yanında işləsən, sən heç vaxtın olmayacaq. Baxarıq, hələ ki, mən işdən kənaram. Zaman göstərər. Siz yeganə adamsınız ki, kimə görə mən burada qalmışam? Özünüz də bilirsiniz. Eldardan sonra bu kampaniyada ikinci adam sensin. Bütün işlerde olduğu kimi. Bir de benim başka planlarım da var. Çok sağ ol. Sen sevinin kızın Ayla ve sen Kürakan Yunus her şey tüpürübler. Onu hiç kim sevmirler. Özlerinden başka. Hiç sevmeye de qadir değiller. Sen bunu mensiz de bilirsen. Ben geçtim, sağ ol. Laləm, mən deyəsən bilirəm, nə edəmək lazımdır. Bu korporasiyanı mən onun üçün yaratmışam. Layiqli və sarıqlıq. Partner olun. Azca yarpaqları və kökləri kəsmək. Anladım. Yarpaqları kəsirik. Sonra isə alaq eləyirik. İndi səni heç nə narahat eləməyəcək. Əylən başları bağlamaq. Əylən başları bağlamaq. Babacan, dəstə başlamaq vaxtıdır. Tez ol, sən gəl kömək elə ginən. Gəl tut görüm. Tutdum. Ay, sağ ol. İndi mən sənin qulluğunda hazır. Yaxşı, baba. Biz bu gün nə öyrənirik? Biz bu gün internetdə öyrənəcəyik. Explorer və Google axtarış sistemi. Əhsən, baba. Hər şey düz yadda saxlamısan. Bir-iki dənə səhvin oldu, o da heç. Yaxşı, sən mənə deyirəm. Buna niyə sıçan deyirlər? Uşaqlıqdan ona zəhləm gedir. Yaxşı, adını nə qoyaq? İt olsun, bir şey olsun, amma sıçan olmasın da. Yaxşı, qoy sıçan olsun. Sıçan vasitəsilə göy pəncərə tapmaq, sonra iki dəfə çağırmaq. Düz deyil? Sonra saytın adını yazmaq. www.google.com Sonra enter düyməsini basmaq. Enter. Həh, tapdım. Enter. Baba, sən bir dənəsən. Bu nə bir abırçılıqdır? Yəqin kompüterə bir özüşüb. Baba, bu böyüklər üçündür. Onda yəqin bizə aiddir öyrə, hə? Can nənə. Həyax, şimdi gəlirəm. Babacan, mən getdim. Hər şey qaydasındadır. Bilmirəm, Ayta nəsə ev telefon zəng vurur. Görsən, nə olub? Bax, indicə gediblər. Şəraiti var. Bilirsən, yenicə açıblar. Yaxşı yerdir, amma mən elə gəlirdi ki, sən başqa şeyləri sevirsən. Nəyi? Hayküylü klubları, səsli musiqini.
Əgər sənin xoşuna gəlmirsə, biz gedə bilərik. Mənə elə gəlirdi ki, sən artıq... Çox sağ ol. Bezmisən? Hayküylü tusovkalardan və klublardan. Məmuniyyətlə. Doğrudan da çox acmışam. Əgər sən belə acmışdınsa, bizə gedə bilərdik. Mama şad olur kimsə bizə yeməyə gələndə. O ki qaldı sənə, onda iki qat. Elnara xanımın yeməklərindən mən həmişə həzz almışam. Ən çox bilirsən nə xoşuma gəlir? Onu ləzzətli yarpaq dolması. Bizdə də var dolma. Elə yarpaq dolması ola bilmir. Düzdür, ola bilmir. Fəxri, sifariş elə. Yox canım, bugün sən mənim qonağımsan. Sən et. Yaxşı, onda mənə bir dənə ançoz, bir dənə də manastır sayğı balıq. Yaxşı. Mənə də onun dediklərini. Yaxşı. İçməyə nəsə olacaq? Ax şərab, amma quru. Başqa içsə olmayacaq. Hələli bu qədər. Sən mən sifariş elədiyimi təkrar elədin. Mən sənin zövqünü duymaq istəyirəm. Uşaqlığımızdan bir oyun yadıma düşdü. Biz əl-ələ tutaraq tapmaq istəyirdik kim nə fikirləşir. Hə, yadımdadır. Biz dikirdik gözlərimizi bir-birimizin gözlərinə və kim nə fikirləşdiyini üzə çıxarırdıq. Ver əlimi. Gəlmisən? Harada qalmışsan? Yatmamışam mən. Səni gözləyirəm. Alacan, sən nə qədər demək olar ki, məni gözləmə, yat. Mən artıq uşaq deyiləm axı. Nə qədər ki, mən sağam, sən mənim üçün həmişə uşaq olacaqsən. Yaxşı, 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 anam. Mənim sentimentlər halım yoxdur. Onlardan doymuşam. Bütün axşam Aslan Quliyevin ifasında bir mahnıya qulaq asmışam. Öz oğluna qarşı olan sevgisindən, məhəbbətindən oxuyurdu. Neynəmək olar ki? Şükür buna da. Sən də ata olacaqsan. Onda sən atalıq duyğularının nə demək olduğunu biləcəksən. Mən belə fikirləşmirəm. Nəyə fikirləşmirsən? Ata olmağını, uşağını dəlicəsinə sevməyini, nəyi? Elə hər ikisini. Yeri gəlmişkən sən onunla həkimin yanına getdin. Getdim. O bütün günü ağlayır. Həyəcan keçirdir. Niyə ağlayır ki? Necə yəni niyə ağlayır? Sən nəsən, kimsən? Necə hissiyatsız adama çevrilmişsən sən? Daşsan, qəmbərsən, nəsən? Yaxşı, yaxşı, sən də. İmkan ver, heç olmasa öz evimdə hər sözümü nəzarətdə saxlamayım. Sus! İndicə yatıb. Yazıqdır. Yemək yiyəcəz, hə? Ana, mən yatmamışam. Yox. Mən balaca otaqda uzanacağım. Səhər tezdən durmalıyam. Xahiş edirəm. Heç olmasa indi danış oyunan. Çox xahiş edirəm. Danışaram. Yazıqdır. Sabah, sabah danışaram ana, sabah danışaram. Yorulmuşam bugün. Gecən xeyirə.
Mənəm. Haradasan? Mən harada olacağım, əlbəttə ki, restoranda. İndi gələcəm. Hə, yaxşı, gözləyirəm, tez gəl. Yenə salam. Salam, necəsin? Çox şükür, yaxşıyım, sən necəsən? Demək, nəmələr hazırdır? Sabah saat 12-də hazır olacaq. Necə çıxıblar? Əlbəttə ki, ağa. Bir də mən bütün televiziya kanallarında xəbər vermişəm. Əminəm ki, hər şey yaxşı olacaq. Şübhəsiz. Hara gedirsən? Yatmağa hazırlaşırdın axı. İş dalınca. I got the love in the music. I got soul in the music. I got the love in the music. I got soul. Mən sənə arxayınam. Hər şey yaxşı olmalıydı. VIP qonaqlarımız da olacaq. Şifələşçi zəng eləmişdi. Sabah ədəblərlə gələcək. Sən narahat olma. Hər şey çox yüksək səviyyədə olacaq. Sən mənə inan. Bax, görəcəksin, sən məndən çox razı qalacaqsın. Rəna. Bizim obyektin gələcəyi sabahki gecədən asılıdır. Sən bunu dərk edirsən? Əlbəttə ki, dərk edirəm. Mən də dərdən qabıqdan çıxacağım ki, sabah bütün şəhər sənin klubun haqqında danışsın. İnan mənə. İnanırım. Əlbəttə inanırım. Nə olub sənə? Gözlərin şişib? Aha, bir balaca. Amma başqa cür mümkün deyil. Bilirəm. Rəna, sənin harici görünüş məndə olsaydı, mən nələr edərdim? Neyini yərdin ki? Bura bax, dostlarım məni və səni piknikə dəvət ediblər. Amma tapşırıblar. Rəniçika gəlməsə, piknik də olmayacaq. Hansı dostlar, nə yığıncaqdı ki? Minfin, bir də bank işçiləri. Nə bilim? Fikirləşmək lazımdır. Nəyə fikirləşirsən? Onlar bilirsən, nə çəkirlər. Birdən baxarsan... Yaxşı, mən fikirləşirəm. Danışdıq. O Ənvər, xoş gəldin. Afət vaxtlar heç görmürük səni. Bizi yatdan çıxarmasan? İşlər yığılıb, dökülüb, heç bilmirəm nəyə. İnanıram. Yaxşı, sizə mane olun. Salam canım. Salam, necəsən? Sağ ol. Gidək eləşək. Gidək. Gidək. Nə demişdim axı, mənə dibədib içmək lazım deyil. Nədir, belə hiss olunur ki, mən piyanam. Bax, mama artıq üç dəfədir mənə zəng eləyir. Hə, heç nə gör. Axı, sən özün də az içmədin. Mən sənin birinci səfədə belə görürəm. Əlbəttə, axı, mən ilk dəfədə içirəm. Mama məndən əl çəkməyəcək. Bax, gör, məndən içki qoxusu gəlir. Gözəl. Sən yaman yorulun görmürsən. Hə, çox yorulmuşam.
da gecə gündüz at kimi burada işləyirəm. Amma sən deyin ki, işin bəhrəsi var, maşallah. Boş yer yoxdur. Düz deyirsən. Bu faktdır. Düzdür, mən başqa işlə məşğul olmaq istəyərdim. Dünən tanış prodüserimizə gələdi. Öz şovsunu aparacaqlar. Doğrudan? Sən nə dedin? Heç nə, belə söhbət elədikdən. Nədən söhbət elədiniz axı? Bizim şirkətimiz, o verilişin baş sponsoru bunu. Yaxşı, bəs mənim haqqımda işin demədi. Bilirsən, mən aparıcı olsaydım, çox yaxşı olardı. Bəqə deyəsən mənim haqqımda ona, hə? Ənvər, nə olar, de, xayiş edirəm, de. Bilmirəm. Necə yəni bilmirsən? Hər şey səndən asılıdır. Deniçka, indiyisə məni diqqətlə qulaqız. Sən mən dediyim kimi hər şey eləsən, sənin bütün arzuların bu yaxınlarda üçün olacaq. Axı... Hə. Bəli, Aslan məlum. 10 dəqiqə olurum yanımızda. Əmir, mən... Yığaram səni. Kitab oxuyurdum. Bu vaxta can hardasan? Bir gör saat neçədir? Niyə gec gəldin? Eldarla kafaya getdik. Sonra da gəzdik. Doğrudan. Eldar özü səni yola saldı? Əlbəttə, mam. Nədir, məni tək bıraxmalıydı. Nə danışdasın? Nədən söhbət elədiniz? Heç elə oradan buradan. Konkret nəsə dəqiqləşdirmədiniz? Başa düşmədim, mama. Nəyi dəqiqləşdirməliyik ki? Yəni, Eldar sənə olan münasibətindən, necə addım atacağından sənə heç nə demədi? Yaxşı da, mama. Axı sən əvvəl belə deyildin. Bəlkə buna bir səbəb var. Hansı səbəb? Eldar özünü necə aparırdı? Mama, ya sən mənə deyirsən nə baş verir, ya da ki mən gedirəm yatmağa. Yaxşı, danışaq. Amma sən narahat ol. Mama, denəndə nə baş verir? Bahar nə sözünü qərib aparır. Onu heç tanıya bilmirəm. Əməlli başlı dəyişib. Heç xoşuma gəlmir. Nədə dəyişib ki? Toy barəsində. Elə bu məsələni uzadır. Tələsmək istəmir. Yox, mama, sənə elə gəlir. O özü elə dedi. Onları evlənmək hələ tezdir. Əgər o elə fikirləşirsə, bu onun şəxsi fikridir. Amma hər halda son qərarı mənimlə Eldar verəcək. Məsələ də elə bundadır. Mən öz qulağımla eşitdim ki, Bahar Eldarın beynini necə doldurur? Oğlum, bu işdə tələsmək olmaz. Sizə evlənmək hələ tezdir. Bir-iki il gözdə, gəz, fikirləş, özünü yoxla, sonra baxarıq. Bu onun nəyinə lazımdır ki? Elə məni də narahat eləyən budur. Evdə hamı böyükdən kiçiyə baharı qulaq asır. Onun sözü qanundur. Eldar da onun sırasında birincidir. Bahar istəməsə, Eldar heç vaxt səndən evlənməz. Yox. Alo, hə, Eldar, çatmısan artıq? Əlbəttə. Mən də canım.
Helallik. Yox, mama. Ola bilməz. Eldar məni sevir. Buna heç şübhən olmasın. Tək sən deyən olsun. Belə gec. Siz zəng vuran kimi mən özümü çatdırdım bura. Nəsə olub? Zaur Əhmədov tanıyırsan? Hə, tanıyıram. Hardan tanıyırsan? Universitetdə oxumuşuq bir yerdə. Məndən 2-3 yaş böyükdür, amma dost tanış çox idi, görüşürdü tez-tez. Münasibətləriniz necədir? Belə ciddi münasibətlərimiz yoxdur. Tək tük hallarda təsadüfi görüşlər. Mənə müharibə elan eləyim. Müharibə? Demə, həmin oyunları o qurubmuş. Mediyadan məktub da onun işiymiş. Biz bugün görüşüb söhbət elədik. Siz onunla bəs görüşə niyə tək getdiniz? Nə olub bəs sən? Əvvəl Rüfət mənimlə getmək istəyirdi, indi sən. Belə adamlardan nə desən gözləmək olar. Canavarlardır. Mən də uşaq deyiləm. Nə fikriniz var? Fikir. Fikirləşdim ki, bir qərara gələrik. Amma o, mənim təklifimi rədd elədi. Yəqin şəxsi gərəzliyi var sizdə. Yəqin. 4 dəfə dalbadal ondan tender udmuşuq. Bəs nədən imtina elədi? Hər şeydən. Danışıqlar, təklif, sövdələşmə, heç eşitmək belə istəmədi. Bir dəfəlik kəsdi, dibinlə. Bir sözlə müharibə. Onun fikri sizi, bizi məhv eləməkdir. Yəqin ki, amma gecə çatmaz. İndi başqa zamandır. Ana, siz deyirdiniz ki, hər şey yaxşı olacaq. Hər şey necə yaxşı ola bilər? Heç maraqlanmadı mənə. Heç soruşmadı ki, həkim mənə nə deyib. Axı, söhbət onun gələcək övladından gedir. Mən heç bilmirəm sənə nə deyim. Nə cavab verim? Mən öz oğlumu yaxşı tanıyıram. Çox yaxşı. Deyə bilərəm ki, pis adam deyil. Əgər nə baş verirsə, onun işi ilə əlaqəlidir. Görürsən də, başı işindən aşır. Özdə həyat da çətinləşib. Mən ona dəfələrlə demişəm ki, sənə qarşı diqqətli olsun. Bilirəm, anacım. Bilirəm, amma mənim günahım nədir axı? Düz 3 aydır mənə yaxınlaşmır. Məncə onun məşuqəsi var. Sən nə danışırsan? Bu arada sənin ağlıva gəldi. Ayrı qadın olsaydı, biz bilərdik. İkili oyun oynamağa onun nə vaxtı var, nə pulu var. Görmürsən, işi başına yanaşır. Hə? Sən fikir eləmə, pis günün ömrə az olar. Mənim gözəl qızım. Hər şey düzələcək. Hə, balam? Mənim artıq heç nə inamam yoxdur. İnanmıram. İnanmıram. Getməli bir yerim olsaydı, bir dəqiqə də burada qalmazdım. Ölüm bundan yaxşıdır. Dur ayağa, dur. Heç bilirsən nə deyirsən, hə? Bir də belə danışma. Mən bu sözləri eşitmək istəmirəm.
canım benim. Sil gözlerin yaşını, sil. Ay sabah. Balam bu günü güzel kızsan. Her şey düzelecek. Her şey yaxşı olacak. İnan bana. Get diyeceğim. Oturup gözleyek. Zamanı başkadır. Bir de Eldar kaydıb. Biraz dözməliyik. O bunu bilir. Ne? O bunu niye bilmelidir? Niye de ki bilmesin? Yok, yok, yok. İndi yok. İndi o Fəxriye elədi. Aslan müəllim. Peki, ben de görüşürüm kimlensin. Sen kimle görüşeceksin? Evli adamsın. Bunu bana siz deyirsiniz. Yok, Eldar bu barədə bilməlidir. Siz onu mənə tapşırmışsınız, imkan verin, mən onunla danışım. İndi yok. Qatma onu bu işe. Uşaq deyir ki, yekə kişidir. Cırt qoçun. Eldar. Haradasan? Ben öyle burada. Sağ ol Ata. Nasıl oldu? Yox, elə bir şey. Bizə müharibə elan eləyiblər. Davud Əhmədov adlı birisi. Mən də onunla görüşdüm. Sonra? Eşitmək belə istəmədi. Bəs sən nə qərara gəldin? Adamlar var, onunla dil taparlar. Bizdə elə bu cürdür tapılar. Sən nə təklif edirsən? Mən elə heç nə başa düşə bilmirəm. Məni bir başa salın. Başa salın da. Deməli, o həmin o zavurdur ki, dalbadal üç dəfə bizə tenderdə uduzub. Baxmayaraq ki, onun Türkiyədə güclü investisiya layihələri var və partnerları var. Sən bilirsən də, indi hal-hazırda tikinti industriyasında böhrandır. Ona görə bu sahəyə pul qoymaq çox təhlükəlidir. Amma dövlət sifarişi olanda investorlar birgə maliyyəşməyə gedirlər. Hər şey çox sadədir. Onun investorlarla olan münasibətlərdən məlumatın var? Məlumat mən nəyəmə lazımdır ki? Görə biz o vəziyyətdə deyilik. Əsas odur ki, bizim investorlar Amerika aldılar. Əmvər, səbir elə. Eldar, 20 ildir ki bizim korporasiya bazardadır. Adımız, maliyyəmiz var. Onların firması cəmi 1 ildir ki fəaliyyət göstərir, özü də çirkli pullar yığırlar. Rəsmi gəlir demək olar ki, heç yoxdur. Impex bankından kredit götürüblər, indi o borcu ödəyə də bilmirlər. Mən bu yaxında bankın müdiri ilə görüşdüm, biz onlar üçün 2 ev tikirik. Zavrın banka 80 milyon borcu var. Bank bu krediti uğursuz kredit hesab edir. Eğer firma itibarlı değilse ona neye göre kredit verilir? Verilir de. Yaxşı, bəs qanun? Qanun işləmir? Onların güclü kırışası var. Kırışası? Və biz onlardan qorxuruq? Yox. Deməli, hər bir bandit mövzusu ləv olunmalıdır. Necə?
Elə belə. Biz Impex Bank üçün öz dəyərindən 3 qat artıq 2 ev tikirik. Elə deyil? Bəli. Biz bu binaları onlara yarı qiymətə təklif eləyərik. Bir yarım dəfə öz dəyərindən heç də az deyil. Sonra? Sonrası odur ki, Impex Zaurun borcunu bizə güzəşt eləyər. Zəmincə bizim öz bankımız var. Bəli, var. Biz orada həm təsisçisiyik, partnerlər də bizim adamlarımızdır. Onlar bizə borcda olacaqlar. Və biz dediyimizlə oturub duracaqlar. Impex Bankı onların borcunu bizə keçirdəcək. Nə üçün də keçirməsin? Əgərləri borç uğursuzdursa, biz də onunla güzəşt eləyiriksə. Mən buna heç fikirləşməmişdim. Əhsən əllər. Çox sağ ol. Papa, səndən bir xahişim var. Artıq kriminal razborkaların vaxtı keçdi. Ən haqlısın. Hə. Evdən zəng vururlar. İcazənizlə mən gedim. Əlbəttə. Get. Çox sağ ol. Yox, yox, səndən adam olmayacaq. Göyə biz Dubay istirahətə getmişdik. Sən isə çatan kimi qaçqıdıbdın, pulları yox elədin. Yaxşı üstümdə bir pul var idi. Yoxsa gələk bilet almağa belə pulumuz yox idi. Ayla, ona görə mən səni almışam da, mən sənə arxayınam. Günah səndə deyil, günah məndə idi. Biz elə sən belə qumarbaz, sənə zaksdan çıxıb qaçardım. Bax, əsəbləşmə də. Valla mən hiss eləyirdim ki, o at udacaq. Hiss eləyirdim, deyirəm sənə. Nə? Sən hansı hissdən danışırsan? Səni 8 min uduzmağa məcbur eləyən hissdən? Heç bilmirəm necə oldu uduzdu. Ay qız. Hiç olmasa atlardan biraz başım çıxsaydı, məni belə yandırıb tökməzdi. Mən başa düşmürəm, mən necə uduzdum, hə? Başa düşmürəm. Amma günah səndədir. Hər, sən məni orada tez dartıb aparmasaydın, ha, oturub udacaqdım. Bilsən niyə görə? Çünki mən o atın gözünün içinə baxmışdım. At mənə dedi ki, elə bil dedi ki, mən udacaqdım, başa düşdüm, uduza bilməzdim. İndi də günahkar mən çıxdım, hə? Yaxşı ki, mən səni oradan çıxartdım, hə? Yoxsa həmən o gözlü atın yerinə səni qoşub aparmışdılar. Mənə kimsə elə bil, bilə-bilə eləyib, hə? Nəsə elə bil, kimsə orada barmağı var idi. Ola bilməzdi, mən uduzum, ola bilməzdi. Daş düşsün, baxdım başına. Mən bir sən baş salım sənə. Niyə mən uduza bilmədim? Əgər ay yumrudsa, ay. Bax, bax, ay əgər yumrudsa, mən uduram. Mən uduramsa, çıxıb görəm ki, ay yumrudur. Bugün elə bir gün idi, mən uduza bilməzdim. Ayla. Yaxşı. Sən zirəkdin imişsən ki? Biz neyiniyək? Biz? Yox canım, sən neyiniyəcəksən? Aylış, sənə quzu kesmə. Mən çətin vaxtımda tək bıraxırsan, ha? Hı? Kömək lazımdır mənə. Ay, sən Amsterdam'a istəyirsən, ha? Hı. Canım, Amsterdam orada. Ürəyin istəyir, get. Klas. Papadan borc alırsan, mənim adıma. Deyirsən ki, evin istəyir. Mən söz verirəm ki, mən qaytaracaq. Qaytaracaqsan. Həmişəki kimi. Götürmüsən, qaytarmısan. Götürmüsən, qaytarmısan. Amma ortalıqda hələ heç nə yoxdur. Utanıram. Utanıram. Burada utanılacaq nə var, mən başa düşmürəm. Qaynatamdır da, özgə adamı o bəyəm.
ağzımda deyirəm borc. Borc, valla. Borc, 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 borc. Keçən dəfə yadından çıxdı? Bir dəfə səhv eləmişik, yaxşı. Uşaq idim, başa düşməmişdim. İndi isə Yunis müəllim, böyük kişi olmuşsunuz, hə? Bağışlayın sizə alın. Alo. Bəli, mənim. Nə? Başlayın. Kimdir danışan? Qulaqsın, xeyirxah. Sizdən xahiş edirəm. Bir də bura zəng eləməyin. Bir dəqiqə deyən... Erke telefonu kaldırız. Alo? Lale birden her şey yüze çıksa, her şeyi bilseler. Bilmezler. Eğer özü düzgün, yaparsan. Ama misal da var, deyirler ki... Dəymiş meyvəni vaxtında dərməsən, ya ona qurt düşər, ya da ki, öz yararlığını itirər. İşə olmayın. Söhbətim var səndən. Buyur. Siz qadınlar, doğrudan da ağılsızsınız. Heç nə anlamamış, faciə qurursunuz. Əsas odur ki, toy gününü təyin elədik. Əlbəttə. Baba, bəlkə sənin bağında məhəbbət eliksirinə oxşayan bir bitki olar. Aha, əgər mən həyatı düzgün başa düşürəmsə, bunun sizə dəxli yoxdur. Buraya yazır, Ajax komandası var. 40%-ni satır, 40 milyon dollar, heç nə, havayı. Bu dəqiqə kişi çıxartsın, versin mənə, o boyda komandanı alım. Eliyim konfet, Messini yığım ora, Arda Turanı. İşdə də bax, məşğul olur. Ona görə ki, mən... Səni